Ağstafa rayon polis şöbəsinin dövlət yol polis bölməsinin rəisi Ramin Bağırov vəzifəsindən azad edilib. Bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən Bağırov işdən çıxarılıb. Hələlik onun yerinə təyinat yoxdur. Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr şöbəsi rəisi Kamran Əliyev faktı təsdiqləyib. 2019-cu ildə korrupsiya faktlarına görə 6 rayon təhsil şöbəsi rəhbəri əmək müqaviləsinə xitam verilib. Bunu təhsil naziri Ceyhun Bayramov bugün keçirdiyi mətbuat konferansında deyib. Nazir bildirib ki, 10 rayon təhsil şöbəsinin əməkdaşına, 3 ərazi maliyyə hesablaşma mərkəzinin rəhbərinə inzibati tədbirlər təqdim edilib. Bir sıra təhsil müəssisələrində ciddi faktların olması nəticəsində 7 halda materiallar hüquq mühafizə orqanlarına hüquqi qiymət verilməsi üçün təqdim edilib. Onun sözlərinə əsasən, ötən il 10 məktəb rəhbəri, direktor və direktor müavini müqaviləsinə xitam verilib və onlar işdən kənarlaşdırılıb. Ceyhun Bayramov əlavə edib ki, müqavilələrin müddəti başa çatan 80 nəfər məktəb rəhbəri davamlı olaraq aşağı nəticələr göstərdiyi və məktəbi idarə etmədə bir sıra pozuntulara yol verdikləri üçün onların növbəti dəfə müqavilələrinin uzadılmaması barədə qərar qəbul edilib. Əfsuslar olsun ki, bu istiqamətdə hələ də pozuntularla rastlaşırıq. 2020-ci ildə belə hallar olacaqsa, Təhsil Nazirliyi tərəfindən buna sərt formada ciddi reaksiya veriləcək. Nazir korrupsiya ilə bağlı vətəndaş müraciətlərinə ciddi reaksiya verildiyini də söyləyib.